bəstəkar mahnıları almırsınız? Ekonomiyeleri. Neden yan alırlar onu? Yok he. Onu ne için alırlar? Eğer... Bəstəkar mahnılarını. Bəstəkar mahnılarını ne için alırlar? Qəşəy sualdı. Hörmətli müğənnilər. Yok. 5.000, 10.000 pul verib bəstəkardan aldığınız mahnını ne için alırsınız? Yəqin ki, yaxşı toylar, yaxşı konsertlər, yaxşı səhnələr almaq üçün də. Elə olar. Olsun, olsun, lab 100.000 olsun. Amma mən şəxsən bir dəfə rastlaşdım. Bir uşağı götürüblər hazırlaşdırmağa ki, səsim var, belə olacaq, belə olacaq. 3 aydır, hələ oxuya bilmir. Banca girib 10.000 pul götürüb, mahnını götürüb bəstəkardan. 2-3 dənə də müğənni yoldur, şey, oradan bəstəkara cey verir ki, al, bunu alan kimi partdadasın, sanki nə bilim, nə olur, ha, oxuya bilmir, ey adam, hələ muğan bilmir nədir. Bankdan pul götürüb mahnını alıb. Yəni deməyim odur ki, biz mahnını nə üçün lazım ki, səni sevsinlər, qulaq asınlar, dinləsinlər. Bu varsa, mən nə qardaşa salıram çözüm.